Tədbirdə ilk olaraq çıxış edən Astara rayon icra hakimiyyətinin məsul işçisi Mirzəli Bayramov tədbirin əhəmiyyətindən danışıb. Bildirib ki, gənclərin hərbi vətənpərvərlik ruhunda tərbiyəsində belə tədbirlərin əhəmiyyəti çox böyükdür. Sonra isə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti rəisinin müavini general-mayor Novruzəli Orucov çıxış edərək bildirib ki, əsasını ümummilli lider Heydər Əliyevin qoyduğu ordu quruculuğu prosesi Azərbaycan prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Görülmüş işlər nəticəsində Azərbaycan Silahlı Qüvvələri regionun ən qüdrətli ordusuna çevrilib. Qarabağ müharibəsi zamanı Astaralıların da göstərdiyi şücaətdən bəhs edən general-mayor müharibə zamanı rayonun 130-a yaxın şəhid verdiyini və bir milli qəhrəmanının olduğunu bildirdi. Sonra şəhid ailələrinin üzvləri, veteranlar, çağırışa qədərki hazırlıq fənn müəllimləri, eləcə də bu fənn üzrə yüksək nailiyyət göstərən şagirdlər mükafatlandırıldılar. Tədbirin bədii hissəsində Astara rayon Mədəniyyət Mərkəzinin kollektivi konsert proqramı ilə çıxış etdi. Sonda isə Şəmistan Əlizamanlının ifasında hərbi vətənpərvərlik mövzusunda mahnılar dinlənildi. Elnur Ələkbərov, Hicran Şükürov, Astara.